sır münasebeti olmalı. Birinci şart burada yani ve müşterimiz kim olabilir? Müşteriler ümumiyyətlə kimlərdir? Yani hala bir çox edersin. Hansı sahədir? Yani müşteri ümumi deyirik biz. Ümumi müşteriler kimlər olabilir? Ödəniş qabiliyyəti olan insan. Məhsula ehtiyacı olan şəxslər. Məhsula tələbi olan şəxslər. Məhsul ama qabiliyyəti olan şəxslər. Tələbi olan şəxslər. Tələbatı olan şəxslər. Məsələn, onları bölsəydik müəyyən bir xarakterlərinə görə. Problemi olan şey, ehtiyacları olan şey. Bölsəydik, kateqoriyaları olan şey. Belə deyim, misal üçün, yaş kateqoriyası olan şey. Yaş kateqoriyası olan şey. Yaşa görə bölsək. Ortadır, təbəqələşməyə görə olan. Yaşına görə bölsəydik. Yaşına görə kiçik uşaqlar üçün olan şeylər. Necək ortadan danışırsın, ortadır, böyük olan şey. Sonra cinsine göre bilebiliriz. Cinsine göre bilebiliriz. Gəlirli istəqəsinə görə bilebiliriz. Cinsine göre bilebiliriz. Cinsine göre bilebiliriz. Kişi, kadın, yaşına göre yaşlı gənc. Sonra coğrafi əhatəsinə göre bilebiliriz. Beynəlxalq milli vakal olanı. Və gəlir səviyyəsinə görə yüksək gəlir, orta gəlir, aşağı gəlir. Alış davamlılığına görə daim təyirli, yaydırıcı, çox güzel bilebiliriz. Və istehlak xarakterinə görə son istehlakçı vasitəçi və istehsalçı təyinatlı istehlakçı. İstehsalçı təyinatlı istehlakçı kimləri ola bilər? Bu nəzərdə nə? Alvetçilər. Fiziki şəxslər. Alıb satmaqla məşğul olanlar və yaxud məsələn, hər hansı bir müəssisədə toplan danışıqsa, alır, marketdə satır. O istehsalçı xarakterli istehlakçıdır. Məsələn, qozu alır adam var, bir də qozu alır top şirkəti, top pişirənlər. Bu artıq istehsal, topda əgər top pişirən alırsa, bu olur istehsal. Buna biliyorsun. O istehsal, istehsal. Hə, doğru. Deməli, bu sual verməyində əsas səbəb, o xarakterinə görə olan müştəriyə gəlişməlidir. Və orada fərdi müştəri var, yəni korporativ müştəridir. Satış texnikaları və adətlərindən danışanda fərdi müştəri və korporativ müştəri anlayışını bilməkdir, çox önəmlidir. Kimdir fərdi müştəri, kimdir korporativ müştəri? Fərdi müştəri, fərdi müştəri. Korporativ müştəri ilə məşğul olanlar kimlərdir və fərdi müştəri ilə məşğul olanlar kimlərdir? Hansı sahədir? Toplum satış, hansı sahədir? Korporativ müştərilərə topdan satış mərkəzi, fərdi müştərilərə isə hərəkətli olmalı. Ya, hərəkətli olmalı.